Elçin müəllimi ringə dəvət edirəm və zəhmət olmasa bir də Elçin müəllimi alqışına xahiş edirəm. Axşamınız xeyir olsun, əziz qonaqlar. Düz ay yarım çəkən layihənin bu gün final gecəsidir. Daha doğrusu yarım final və final döyüşlərinin uğuruna qərar verilmiş. Azərbaycan Respublikasının İl Hökumət Təşkilatının Dövlət Təsadüfi Etkinliyinin dəstəyi ilə Narkomaniyasız Həyat və Sağlam Gələcək adlı layihəmiz məncə uğurlu sona çatır. Buna sübut bu gün sizlərin burada iştirakıdır. Çox xahiş edirəm, özünüz öz şərəfinizə bir alqış edin. Və mən çox söz uzatmadan ilk öncə istəyirəm ki təşrih soru məsələyə baxsın və 4 idmançının 4-ü də ringə dəvət olun. İdmançlara çıxışı. Uğurlu. Aynen. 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 Aynen.
Kim qalibdir, kim qalibdir? Thank you.
Oh.